Paytaxtın Binə qəsəbəsində fərdi təsərrüfatlardan xırda boynuzlu heyvan və ev quşları oğurlayan şəxslər saxlanılıb. Xəzər rayon sakinləri əvvəl məhkum olunan Bəhlul Allahverdiyev və Nəvfəl Fərəcov tutularaq istintaqa təqdim edilib. Araştırma zamanı onların 7 evdən ümumilikdə 80 başa yaxın qoyun quzu oğurladıqları məlum olub. Saxlanılan şəxslər qanun pozuntularını etiraf ediblər. Xırda boynuzlu heyvanlardan bir qismi onların yaşadığılar ünvanlardan aşkarlanaraq sahiblərinə qaytarılıb. Faqla bağlı cinayət işi başlanılıb bir 6 ay bundan qabaq 20 baş oyun heyvanı dostumla fərqlən götürmüşük. Ayın 8-dən 9-a keçən gecədə 46 baş heyvan tanınmadığımız bir şəxsin həyatından çıxartmışıq. Amma indi də polis əməkdaşları tapıb qaytarıb yəhsinə təhvil veriblər. Həyatı zabordan aşıb qapını açsın. Heyvanları setkadan çıxardıq, sürüb gətirdik. 8-dən 9-a keçən gecə təxminən gecə saat 1-radalarda zoburdan aşağı qapını açıb həyətdə olan qoyunların belə deyək sahibinin yanında olmasından istifadə edərək qoyunları oradan çıxarıb götürüb getdik. Polis əməkdaşlarının müdaxiləsi ilə səsimdə həm heyvanlarımızı tutub